Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Zaqatala rayonunda əkin sahələrinin suvarma suyu ilə təminatının yaxşılaşdırılmasına və əhalinin içməli suya tələbatının ödənilməsinə dair əlavə tədbirlər haqqında sərəncam imzalayıb. Oxu24.com-un xəbərinə görə, sərəncama əsasən Zaqatala rayonunun əhalisi 62.916 nəfər olan 17 yaşayış məntəqəsində əkin sahələrinin və əkin üçün istifadə olunan həyatyanı torpaq sahələrinin suvarma suyu ilə təminatının yaxşılaşdırılması, habelə əhalinin içməli suya tələbatının ödənilməsi üçün 18 ədəd subarteziyan quyusunun layihələndirilməsi və qazılması məqsədi ilə Azərbaycan Respublikasının 2020-ci il dövlət büdcəsində dövlət əsaslı vəsait qoyuluşu investisiya xərcləri üçün nəzərdə tutulan vəsait bölgüsündə Azərbaycanın rayonlarında su təchizatının yaxşılaşdırılması məqsədi ilə subarteziyan quyularının qazılması üçün göstərilmiş vəsaitin 1,26 milyon manatı Azərbaycan Meliorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinə ayrılıb. Maliyyə Nazirliyinə bu sərəncamın birinci hissəsində göstərilən məbləğdə maliyyələşməni təmin etmək, Nazirlər Kabinetində isə bu sərəncamdan irəli gələn məsələləri həll etmək tapşırılıb.